Göstərir Radio. Bugünkü qonağımla söhbət etmək böyük məsuliyyət tələb edir. Televiziya əfsanəsi nə qədər məsuliyyət tələb olunsa da, eyni zamanda qürur vericidir. Xoş gördük Şərqə xanım. Təşəkkür edirəm. Çox sağ olun. Uzun illər Azərbaycan tamaşaçısı ilə biz də sizi müxtəlif televiziya layihələrində gördük, amma bir müddət sizi görə bilmədik. Mən çox sevindim ki, siz mənim təklifimi qəbul etdiniz və Göstərir Radioya gəldiniz. Təşəkkür edirəm. Mən də sizə təşəkkür edirəm. Sözün düzü biz deyəndə bizim nəsil diktorlar. Biz ki, dövlət televiziyasına öyrəşmişik, biz orada boya başa çatmışıq, püxtələşmişik. Biz demək olar ki, çox vaxt o kanalda görünürük. Yəni, bayram günlərində, hansısa bir tədbirlərdə, təbii ki, biz artıq işləmirik, biz təqaüddəyik. Amma, yəni, dövlət televiziyasında işləmirik. Mən şəxsən hələ ki, başqa bir kanalda, çox sevdiyim bir kanalda, dərs deyirəm. Şərqə xanım, ümumiyyətlə, uzun illər dediyiniz kimi də dövlət televiziyasında çalışmışsınız. Təbii ki, hər dövrün öz tələbləri, öz qayda qanunları olur, öz tamaşaçı auditoriyası olur və müəyyən bir çərçivə yaranır. Çərçivə ilə bağlı, yəni o çərçivədən niyə çıxa bilmirsiniz? Və o çərçivədə siz rahatsız mı? Yoxsa narahatsız artıq? Axı, artıq biz indi o çərçivədə deyilik. Mən dövlət televiziyasında bir diktor kimi çalışmışam və mənim kollegalarım diktor kimi çalışmışıq. O illərdə tələbat tamamilə başqa idi. Sən axı o çərçivədən çıxsaydın, sən televiziyada işləməyəcəydin. Amma sonralar vəziyyət elə gətirdi ki, mən elə dövlət televiziyasında işləyə-işləyə, hansısa bir elə yeni il proqramları, elə şov proqramıdır da. Sonra başqa kanallarda işləyəndə müxtəlif verilişlərin aparıcıları olmuşuq. Yəni, bizdə o proses, o mutasiya prosesi... O temp var da, temp. Templə uyğunlaşmaqdan gedir sözlə. Mən sizə bir söz deyim. Heç yadımdan çıxmaz. Bir gün mən, deməli, növbətçi idim bizim otaqda. Mən indi nə üçün aramla danışıram? Çünki əsasən bizim kanallara yaşlı insanlar baxır. Və onlar biz becid-becid danışanda, tez-tez danışanda çox şeyləri qavramırlar. Qavramırlar. Odur ki, məndən dəfələrlə bir şəhərə bizim kollegalardan çıxanda, bir balıcım bir var gəl eləyəndə şəhərdə, tez-tez müraciət eləyirlər ki, ay Şərqə xanım, necə danışırlar indiki aparıcılar, tez-tez danışırlar, bir heç bir şey başa düşə bilmirik. Mən də tempdən danışa bilərəm, həyatın tempo ritmi dəyişib. Hətta telefonla da kimsə sənlə aramla danışanda deyirsən ki, tez sözlüdür, qutarda sözlüdür. Səbirsizlik. Mənim ürəyim partladı, gözləyəlim. Səbir qalmıyor. Yəni, bax, diktor otağında oturmuşdum, bir xanım zəng elədi, Azərbaycanlı deyildi, Rusça danışırdı. Deyirdi ki, mən sizi səsinizdən tanıdım, mənə deyir. İndiki, mən deyir, başa düşə bilmirəm ki, indiki aparıcılar, cavan aparıcılar, nə dildə, hansı dildə danışırlar? Axı, mən Azərbaycan dilini bilirəm və Azərbaycan dilini başa düşürəm, baxmayaraq ki, özüm danışa bilmirəm. Deyirəm, Azərbaycan dilində. Deyir, bəs mən nə üçün onları başa düşə bilmirəm? Başa düşürsünüz? Madəm ki, bizim respublikada müxtəlif xalqların nümayəndələri yaşayır, ruslar çoxdur, yahudilər çoxdur. Biz elə temp tutmalıyıq efirdə ki, onlar da başa düşsünlər bizim danışdığımıza. Yaxın 20 dəqiqə ərzində çalışacağım ki, sizinlə baxmayaraq ki, düzdür televiziya əfsanəsisiniz, amma televiziyadan çox danışmayacağım. Mən istəyirəm ki, biz biraz sizi tam fərqli tərəfdən tamaşaçılara tanıq. Məncə də, əla. Gələndə maskada gördüm sizi və təbii ki, bilirsiniz, ölkə pandemiya şəraitindədir və artıq bir il oldu ki, biz bütün dünya, yəni bu pandemiyadan əziyyət çəkirik. Gəlin, biraz bu bir ildən danışaq. Virus tutmamısınız? Xeyr. Peyvənd olunmuşsunuz? Peyvənd olunmamışam, amma mütləq eləyəcəyim bu peyvəndi. Niyə? Çünki ətrafımda olan qohumlarım, ətrafımda olan yaxın insanlarım xəstələndilər. Xəstələndilər. Bitirdikləriniz oldu virusdan. Sadəcə olaraq biz nəvəmlə hələ ki bu bəladan
deməli canımızı qurtarmışıq. Çünki doğrudan da maskıya, əlcəklərə, bir də ki bu müxtəlif gigiyenik qaydalara riayət eləyirik. Yalnız onu deyə bilərəm ki, bu təmizkarlıq məsələsi, bu qaydalara riayət məsələləri çox böyük rol oynayır. Peyvəndə qaldıqda mütləq eləyəcəyim peyvəndə. Qonaq getmirdiniz, qonaq gəlmirdilər. İndi təbii ki, kütləvi tədbirlər, toylar, mərasimlər falan icazə yoxdur. Onlar, amma yoxdur. Heç qonaq özəl günlərdə də belə, kontakta necə riayət edir? Yox, təbii ki, biz, hətta mən rəfiqələrim də deyirəm, axı, biz şəhərə hərdən çıxırıq, maskasız çıxmırıq. Maska, əlcək, mənim ən yaxın rəfiqəm, misal üçün, Solmaz xanım Mustafa Həmzəyeva, Barat xanım Şəkinskayanın qızı, onun mayın 3-də 89 yaşı tamam olacaq. Bilirsiniz, necə məlumatlı xanımdır, internetlə əməlli başlı məşğuldur. Mən, misal üçün, internetlə dostluğum yoxdur. Solmaz xanım bütün bu yeni xəbərləri filan internetdə... O sizə deyir. O maskasız, o əlcəksiz heç bir vaxt çıxmır. Hətta onun evində içəri kim girirsə, mütləq o spirtdən filandan istifadə edir. Yəni, biz ümumiyyətlə bizim nəsil, bizim nəslə gəldikdə qanunlara tabi insanlarıq. Dünənə qədər danışırdı həmin kütlə ki, virus var, yoxsa yoxdur. İndi də danışırlar, vaksin sudur, yoxsa ki, dərmandır. Yəni ki, ümumiyyətlə, mən bir şey aydınlaşdıra bilmirəm. Bu insanlarda nə problem var? Bu nəyin fəsadıdır? Bu bütün millətlərdə var. Bu ancaq bizim insanlarda deyil ki. Təbii ki. Hamında şübhə var. Bu insanlar bizdən nəyinə fərqlənir? Niyə normal həyatın temposu ilə uyğunlaşıb baş verən hadisələrlə bir yerdə addımlamır? Без санитарной культуры нет культуры вообще. Təsəvvür edirsiniz, doğrudan da bu təmizlik filan şey olmasa, ümumiyyətlə nə mədəniyyətdən danışmaq olar. Əgər sənin qarşında elə bir insan oturubsa, sən onunla danışa bilmirsən, iyrənirsən onunla, gəlin belə deyək. Hə? Nə söhbətdən söhbət gedə bilər? Deməli, ümumiyyət. Bu söhbətlər elə o insanların arasında gedir də. Bəli. Nəvəniz Ayan. Buradan salamlayırıq Ayanı. Baxın, nəsil fərqi var da, yəni yaş fərqi, nəsil fərqi, o başqa nəsildir, siz başqa nəsildir. Anlaşmadığınız tərəflər nədir? Biz nəvəmlə, ya, təbii ki, yaş fərqi nəvəmin bu yaxınlarda 21 yaşı olacaq və elə məqamlar olur ki, mən onu başa düşmürəm, o məni başa düşmür. Təbii, bu təbii. Bax, onda neynirsiniz? Mən çalışıram, böyük bir şərq yazıcısı var idi, indi xatırlamıram onun adını, o deyirdi ki, siz çalışmayın uşaqları, evladları öz arxanızca aparasınız. Siz getməlisiniz onların arxasınca. Və sizin evladlarınız, nəvələriniz, sizin evladlarınız deyil, Allah onları sizin vasitənizlə dünyaya gətirib və siz onları mənimsəməyə, yəni özünüzü eləməyə çalışmayın. Bəli. Çalışmayın. Amma onların temposu ilə gedəndə adam özünü daha cavan gənc hiss edir, yox? Cavan gənc hiss edir. Mən çox vaxt onunla məsləhətləşirəm. Geyim barədə, ümumiyyətlə həyata baxış tamamilə başqadır. Və mən çox sevinirəm ki, o çox müasirdir. Eyni zamanda da birdən-birə nəsə mən ona deyəndə, qəbul eləməyəndə. Amma bir saat düşünəndən sonra gəlir ki, hə, qəbul elədim. Və önəmli olan o bir saat ona verməkdir, o zamanı ona verməkdir. Mən ilk vaxtlar çox əsəbləşirdim. Əsəbləşirdim, çünki hövsələm qalmamışdı. Məni də başa düşmək olar, mən nələrdən keçmişəm. Əlbəttə, bəli. Mən hərdən başa düşmürdüm onu, bilirsiniz. Sonra oturdum, fikirləşdim ki, belə olmaz. Əgər mən onu ümumiyyətlə həyatımdan itirmək istəmirəmsə, bizim aramızda uçurum olmamaqdan ötürü, mən onu başa düşməliyəm, o məni başa düşməlidir. Şərqi xanım, nəvənizlə biraz daha böyüdüz, müdrikləşdiniz, yoxsa ki, əksinə? Mən həm müdrikləşdim, mən fikirləşdim ki, başqa yolum yoxdur. Həm də onunla ayaqlaşmağa çalışdım. Onunla ayaqlaşmaq sizə nə verir, ruhunuza nə verir? Mənim üçün onunla münasibətdə olmaq, yəni onun rəfiqələri ilə, onun dostları ilə bir yerdə, onun rəfiqələri mənim dostlarım. Əla, bundan gözəl nə ola bilər? Onun rəfiqələri mənim dostlarımdır və onlar
tez-tez şəhərdə misal üçün deyirəm, ayan siz şəhərdəsiz? Deyir, hə. Deyirəm, mən də işdən gəlirəm, filan kafedə oturun, məni gözləyin. Super. Gəlirəm onlarla, otururuq, dərdləşirik, söhbətləşirik, bir balıcı qəlyan altı eləyirik və salam, dağılışırıq. Mətbuatda bəzən rast gələndə ki, görürəm ki, yəni düzdə Azərbaycanda indi çox rast gəlməmişəm belə məşhurlara, amma xaricdə olur, görürəm ki, hansısa yaşlı bir ulduz, misal üçün, cavan bir xanımla münasibətdə olur, ya evlənir və ya yaşlı bir xanım, misal üçün, cavan bir, misal üçün, Alla Pugaçova elə, misal üçün, Kirkorovla olanda başqa bir enerjidir. İndi Qalkindən bir yerdə, hətta iki uşaq, ay Allah, mən arada izləyirəm, uşaqlar nədir, marmelad və onlarla o tempoya, mən deyirəm ki, bunlarla qocalmaq olar və mən sonra anlayıram ki, deməli, yaşlaşanda bu cavan adamlarla olan evlilik və ya münasibət insan əslində özünü düşüb bu addım atır, ha? Mənə elə gəlir ki, insan yenə də öz yaşıdı ilə ola bilər ki, ailə quranda daha xoşbəxt olur. Mənim öz həyat yoldaşım xalam oğlu olub. Biz uşaqlıqdan bir yerdə olmuşuq. Odur ki, bir-birimizə isnişmişik, sevmişik bir-birini. Tamamilə onun əleyhinə. Nəyə? Baxmayaraq ki, mənim qohum yoldaşım evliliyini? Öz xalam oğlu olub. Mən onun əleyhinəyəm. Qohum evliliyinə? Bəli. Tamamilə əleyhinə. Niyə? Çünki elə məqamlar olurdu ki, axı insan nə qədər... Bir var söz deyirəm, ərimin xətrinə deyirəm, bir də var həm də xalam oğlun xətrinə deyirəm. Elə məqam... Hələ üstəli arada xalam da inciyir. Elnar, elə məqamlar olur ki, nə qədər o ruslar deyirlər, nə qədər coşqunluqla dava edirsənsə, o qədər coşqunluqla da sən barışırsan axı. Amma burada elə proseslər alınmırdı. Mən coşqunluqla dava da eləyə bilmirdim. Yəni, nəyisə partlayıram demək istəyirəm, amma xalama hörmət olaraq eləyə bilmirdim. Yəni, o emosiyaları boğmalı olursan. Amma təbii ki, mən yalnız və yalnız sevgi ilə evlənməyin tərəfdarıyım. Sevməmişdi? Qoy, mən yenə deyirəm, mən onu bir xalam oğlu kimi sevmişəm. O coşqun ehtiras, o coşqun sevgi, mən deyərdim ki, ola bilsin ki, o hisslər olub bizdə. Bəs o? Bilmirəm. O artıq həyatda yoxdur. O, yox, öyə soruşmamışdır, Allah rəhmət eləsin. Həyatdan getdi, bəli, deyə bilmərəm, deyə bilmərəm. Belə bir güclü sevgi onun tərəfindən mən hiss eləməmiş. Amma çox böyük hörmət olub həmişə aramızda. Yəni, normal Azərbaycan ailəsi. Şəqiq xam, ayana necə oğlan yaraşdırarsınız, necə kürəkən istəyərdiniz? Yalnız onun sevdiyi bir insan. Mən heç bir... Başqa heç bir şey yoxdur ağlınızda. Qarışa bilmərəm, çünki o elə bir insandır ki, o heç bir vaxt mənim istədiyim adamı, mənim istədiyim öz istəməsə, o həyatında qəbul edir. Bildim, ona görə düzgün olub, sizə görə yanlış olan bir tip olsa bəs? Mən çalışaram, mən ancaq çalışaram ki, onu necəsə dolayısın. Düşünürsünüz tez ailə qursun, yoxsa hələ zaman xeyr, geç? Xeyr, niyə? Mən istəyərəm ki, mən görüm. Axı, mənim həyatımın elə bir vaxtıdır ki, mən istəyərəm o Azərbaycanlılar deyir, uşağımı yer beyir edeyim, başa düşürsünüz. Mən onu istəyərəm, amma mən heç bir vaxt ona həmlə eləyə bilmərəm. Və indi onun ailə qurmağını İstəmirsiniz. Bir özüm üçün istəyərəm, amma onun üçün yox. Çünki o indi hələ o ailəni idarə edə bilməz. Qadın böyük qızdır. Özü bu mövzuda dərdləşir sizlə, nə deyir, yoxsa danışmır? Özü danışır sizlə belə mövzularda. Hər bir mövzuda söhbət edirik və mən ona demişəm ki, ayın, mən sənin ən böyük dostunam. Rəfiqə adamı sata bilər, dost adamı bir balıca kələyə gələ bilər. Amma mən ən çox səni sevən insan mənim də həyatda, düzdür. Sən nə varsa mənə de ki, mən bilim sənə necə kömək. Düzgün yol göstərə bilim. Mən sənə necə, heç düzgün yol da yox. Mən bilim ki, ayağım büdürəyəndə mən sənə kömək eləyə bilim. Yəni, mən bilim ki, hə, bu məsələni mən bilirəm. O da heç bir şeyi məndən gizlətmir. Şərqə xam, ana olmaq çətindir, nənə olmaq çətindir.
Bir özüm üçün soruşum da anayam. Bilirsiniz. Nə baxsa qismət olar, nə olardı. Bir bilim də nə var, nə yox. Allah saxlasın balanızı. Rachel məşhur bir həkim var, uşaq həkimi, pediatr. O öz evladını dəlicəsinə sevirdi. Sonra onun nəvəsi olandan sonra o nəvəsini dəlicəsinə sevirdi. Bundan soruşublar ki, necə ola bilər ki, siz bunda deyir ki, mən ikisini də sevirəm. Bərk sevirəm, amma onlar ayrı-ayrı planetlərdir. Mən sizə deyim, ruslar deyir ki, mən ruslardan nə üçün tez-tez misal gətirirəm, çünki mənim atam hərbiçi olub və biz Rusiyada... Toxunacam ona, toxunacam ona. Deməli, onlar deyirlər ki, evlad axırıncı oyuncaqdır, nəvə isə ilk evladdır. Hərbiçi ailəsində doğulmusunuz, ananız tibb bacısı olubdur. Yəni, hər ikisi qələbə görüb, belə deyək də. Bəli. Və müsahibələrinizin birində dediniz ki, Berlinə qədər gedib çıxıblar. Bəli. Yəni, bizim də taleyimizdə bir qələbə yaşamaq oldu. İstəyərdim, o qələbəni sizə necə anlatmışdılar və siz bu bizim qələbəmizi görəndə nə hisslər keçirdiniz? Deməli, mənim atam müharibəni ilk gündən, İkinci Dünya Müharibəsini ilk gündən, axır gününə qədər müharibədə iştirak edib, yaralanıb və s. və qələbəni Almaniyada, Berlin şəhərində qarşılayıb. Bu olub 45-ci ildə, düzdür. 46-cı ildə anam burada qospitildə işləyirdi, oxuya-oxuya tibb universitetində. Rus dilini təmiz bildiyinə görə gecə ilə nənəm yazıq danışanda ağlayırdı həmişə ki, gecə ilə gəlib aparıblar, deməli, şeylə, qatarla göndəriblər Almaniyaya, orada qospitildə işləməkdən ötürü və bizim əskərlərimizin Azərbaycan dilində o üç bucaq məktublarını tərcümə eləməkdən ötürü. Deməli, KGB sistemi ilə aparıblar ora. Atam da Almaniyada müharibədən sonra 2 il qalıb Almaniyada hələ, yəni bu sistemdə işləməkdən ötürü. Anamı ora aparıblar, anam qospitildə işləyə-işləyə, bu məktubları tərcümə eləyə-eləyə atamla vurulublar bir-birinə, sevişiblər və orada da evləniblər 46-cı ildə. Neçə uşaq idiniz ailədə? Biz ailədə 5 uşaq idik. Maşallah. 5 uşaq idi. Axı, müharibədən sonra evlad tələf eləmək olmazdı. Və 47-ci ildə, sentyabrın 14-də, 24-də mən anadan olmuşam Bakıda. Mən tez-tez anama sual verərdim ki, ay ana, axı, nə üçün? Siz illərlə yaşaya bilərdiniz Almaniyada. Gözəl şəhər. Hə, orada toxunacaqdım. Hə, Berlində. Berlində böyümək. Mən doğulardım orada. Hərbiçi ailəsində, olardım, hə, Almaniya doğru. Vətəndaşı təsəvvür edirsiniz, axı, məktəb illərində eyfariyə falan. Deyirdi, sən nə danışırsan? Biz, deməli, oradan, ancaq anamın, deməli, boylu olduğuna görə icazə veriblər onlara gəlməyə, yoxsa icazə yox idi. Gəliblər bura, mən deyir, Brest-də, qranitsan keçəndə də, sərhədi keçəndə, biz deyir, torpağı öpürdük. O dərəcədə biz darıxmışdıq vətən üçün. Bu hərbiçilərə aid olan evlərdə Dəli. Qalırdınız. Onlar adətən elə olurdu da, qaradokları olurdu bilirdim mən, ki, bayanlı qaradoklar. Biz yaxşamışıq burada hərbiçilərə aid. Hə, onu soruşmasın. Amma Almaniyada onda onları, deməli, biz axı qalib dövlət idik. Bəli. Onları hər ailəni kimi ailələri var idi. Onları hansısa bir Alman frausunun yanında, deməli, yerləşdirirdilər. Bu, onlar da, almanlar da çox təmizkərdilər, dəhşət təmizkərdilər. Mənim də anamın ən yaralı müddəsi Deməli, bir evdə məğlub olan tərəf, qalib olan tərəf. Bu, babulə tək yaşayırdı və mənim anamla atam o evdə yaşayırdılar. Bu, deyir, həftədə, hər həftə qalxırdı çardağa yuxarı. Oradan səbətin içində bir qəşən bir serviz gətirirdi. Onları boşaldırdı, deyir burada. Hələ məğlub olan dövlətdir, təsəvvür edir, mədəniyyətin gücü. Buradakı istifadə elədiyi bir həftə ərzində o servizi yığırdı həmin o qabın içinə. Tərtəmiz nişastalı süfrəni atırdı onun üzərinə. Süfrə açırdı. Çardağı. Yəni, göz oxşamalıdır hər şey. Doğru da yüksək mədəniyyətdir, Şərqiyə xanım. Deyirəm, bax, il olub 2021-ci il, biz danışırıq 45-46-cı illərdən. 47-ci il. Amma görün, təəssüratların yaşı yoxdur, təəssüratların gözəl tərəfləri var. Görün, biz onları necə gözəl danışa bilirik. Bizim qələbəmiz günündə mən anamla atamı çox xatırladım.
Bir var təbii ki, daha yerə göyə sığmırdı bizim sevincimiz. Amma anamla atamın o günlərini hatırladım. Onların şəkillərini qoydum qabağıma. Şəqiq xanım, 74 yaşınız olacaq? Bəli. Heç yaş gizlətmisiniz? Heç bir vaxt. 47-ci ildə. Cavan olanda da, yəni, cavan olanda. Xoşlanmıram elə şey. Heç vaxt yaşınızı gizlətməmisiniz? Xoşlamıram. Elə yaşınızın dövrü olub ki, istəmişsiniz ki, kəşk indi bir 10 yaş əksinə, 18 yaşım olanda istəyirdim ki, 25 yaş olub. Ümumiyyətlə, kəşkilər çox olub həyatınızda. Kəşki, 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 kəşki. Mən realist adamam. Və optimist adamam ümumiyyətlə. Və nə olursa, mən onu eləcə də qəbul edirəm. Bir şeydən başqa həyatda mən onu indiyəcən qəbul edə bilmirəm. Amma nə etmək olar? Deməli, bu mənim taliyyimdir. Təşəkkür edirəm gəldiyiniz üçün. Mən də sizə təşəkkür edirəm. Çox sağ olun. Mükəmməl həm də bir o qədər sadə xanımla söhbət etdik, Şərqiyə xanımla. Sağ olun.